Hanımlar ve cenaplar, aziz şehit aileleri, gaziler, veteranlar, her birinizi bu tedbirimize görmeyimizden çok memnunuz. Bildiğiniz gibi bugün 44 günlük vatan muharebesinin kahraman şehidi Mirzacan Oruzov'un aziz hatırasına inşa olunmuş şehit bulağının açılış merasimine yığışmışız. Bulağın açılışını etmek için hürmetli Tahir müellimi aziz şehit ailesini davet edirik. Buyurun. Thank you.
var olsun çocuğum. Mirza'nın kulak açılışına yurtulmuşsunuz. Allah canınızı sağ eylesin. Yani danışmalar hiçbir şeyim yok. Der güneş kimi nur çileyir her zaman. Şehitler kanlarıyla boyuyorlar torpağı. Şehitler zirvelere kaldırıplar bayrağı. Şehitler gayret tacı, ucalık zirvesidir. Şehitler hakkın sesi, azadlık nəğməsidir. Şehitler yatan qəbir, istiklal türbəsidir. Şehitler Tanrının sevdiği bəndəsidir. Şehitler ölbürek var, ömrü dünya qədərdir. Şehitler candan artık sevdiler ana yurdu. Şehitler koymadılar söne ocak oldu. Şehitler kazandılar mükeddes şehit adı. Ey aziz şehidim, şad olsun ruhum. Senin cüretine borcludur yurdum. Zəfər sevincini yaşattın bizə, əhdinə, əzminə. Mən qurban olum dəmir yumruğuna, dik duruşuna, gözünə, qaşına, yaraşığına, yatdığın torpağın hər qarışına, o ölməz adına mən qurban olum. Türkün ayaq zirdəyən torpağa, karışsa şehidin qanı vətəndir. Üç rəngli bayrağın kölgəsindəyəm. Yurdun hər qarşı yanı vətəndir. Dünən şehid oldu mənim tələbəm. Mən də hamı kimi ağladım, yandım. Bir anlıq geriyə qayıtdım illər. Baxıb bir nöqtəyə xeyli dayandım. Yadıma düşdü ki tarix dərsində onu incidərdim sözləri üstə. Bircə dərsimə də hazır gəlməzdi. Çox vaxt dayanardı dizləri üstə. Yoxsa müəllim də səhv edə bilər. Dünyada nə çətin suallar varmış. Bilməzdim tarixdən iki alanlar, özləri nə vaxtsa tarix yazarmış. Sən vətənə can verdin, xalq da sənə can dedi. Səni Allah yaradıb, vətənə qurban dedi. Yoxluğunuz ölüm deyil, yaşayırsan sən saxsan, zirvədə dalgalanan. Sen üç rengi bayraksan, büyüdün şehit oldun, yolunu kestin yarın. Ne baksa bir de canıydın, indi bir kahramansan. Adları olup dinlerden ben, düşmene olurlar bir iti sancar. Yoktu onlara tay, onlara benzer. Ağlam anam, başına diş tut. Sil göz yaşını, nəmini qurut. Sevindirmə düşməni, gəmini unut. Ölməyən, yaşayan candır şəhidlər. Damarda axan qandır şəhidlər. Sizə vətən yolunda şirin canından keçən, İgidliyi, mərdliyi özünə amal seçən, ömrün gezən çağında həyatdan erkən köçən, ölümüyle bu yurdu torpağı yaşadanlar. Yaşayan her ömürde canınız, qanınız var. Ses verdiniz vətənin harayına, səsinə. Yüksəldiniz müqəddəs şəhidlik zirvəsinə. Məzarınız dönübdür ziyarət türbəsinə. Xatirəniz, ruhunuz həmişə anlacaq. Bir ata oğlundan el oğluna döndünüz. Kim deyər ki öldünüz, kim deyər ki söndünüz? Gələcək nesillərə yetəcək dürününüz. Siz bugün də, sabah
dağarsınız. Halkın sinəsində vüqarsınız, dağsınız. Asta basın o torpağa, asta basın o torpağa. Orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda, sönmüş şəhid həvəsi var. Qurban olum yavaş gəzin, o dağlarda, o daşlarda, qara şallı bir ananın, dağlar boyda yarası var. Qurban olum ana torpaq, bəs qucaqla sən balanı, göllə dəymiş şəhidimin, evdə körpə balası var. Bütün olmuş vətənimin, yarsız qalmış gəlini var. Gecə yarı yuxusunda ata deyən körpəsi var. Asta deyin, asta gülün, yavaş çalın siqnalları. Bir ananın, bir atanın bala deyən naləsi var. Gözündə gənc seli çağlayan anam, oğlum kipriyinə, qaşına qurban. Ey mənim nalə ilə ağlayan anam, ağlama gözünün yaşına qurban. Məğrur qamətini əyib üzülmə, taqətsiz dizini döyüb üzülmə. Kaş ki sağ olaydın deyib üzülmə, oğlum gözlərinin yaşına qurban. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Salam şəhid anası, mən də sənin bir balam. Olmasam da qəhrəman, Şuşa, Kərbəcər alan. Sən oğlun tapşırıb, məni sənə yol aldı. Məhz onun sayəsində ordumuz zəfər çaldı. Salam şəhid atası, sən necə qürurlusan, dağ boyda oğlun gedib, yenə də diş durmusan. Ağ abbaq saçlarından nur saçılır, nur ata, hər zaman qürurlu. Sən mənimsən, mənimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Sən mənimsən, mənimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Anası, şəhidlərimizə rəhmət. Var olsun vətənimiz, var olsun Müzəffər Ali Başkomandan, var olsun rəşadətli Azərbaycan ordusu. Qarabağ Azərbaycandır. Bugünkü tədbirə isti münasibət göstərib, təşrif gətirdiyinizə görə hər birinizə çox-çox təşəkkürlər edirik. Bununla da tədbirimiz sona yetdi. Allah amanında.